Abdullayeva Aygün Musa qızı, Nizami rayon qeydiyyatındayam. 5 uşaq anasıyam. Böyük uşaqlarım birinin 14 yaşı var oğlumun, qızımın 12 yaşı var. 2015-ci ilin oktyabrın 21-də üçəm uşaqlarım dünyaya gəlibdir. 2 oğlan, 1 qız. Ailə vəziyyətim çətin olduğu üçün, ailə problemim, evim, eşiyim olmadığı üçün dövlətimizə müraciət elədim, cənab prezidentimizə müraciət elədim. Lakin uşaqların indi 4 yaşına keçir, hələ də mənim müraciətim cavabsız qalır. Dəfələrlə prezident aparatında olmuşam qəbulda, Milli Məclisdə qəbulda olmuşam, Hadi müəllim Rəcəblinin, Ağıya xanım Naxçıvanlının, Bakı Şəhər İcra Hakimiyyətində 3 aydır qəbula yazılmışam, hələ də məni qəbula çağırmırlar. Nizami rayonu dəfələrlə icra hakimiyyətinin qəbuluna getmişəm. Heç vaxt məni qəbul eləyibdir əslində. Amma hələ də mənim nə köməklik eləyib. Yalandan ayda 5-10 manatlıq mənə makaron verməşir. Bu produku mənim əlimlə bu gəlir deyir. Mənim cənab prezidentimiz o büdcəni ayırmayıb ki, mən sizi kimi ailələrə köməklik eləyim. Hörmətli prezidentimiz, xahiş eləyirəm, əgər mənim dediyim sözlərə reaksiya verirsinizsə, baxırsınızsə, çox xahiş eləyirəm, mənim uşaqlarıma kömək eləyin. Sizin əsas tələbiniz nədir? Nə istəyirsiniz? Əsas tələbim odur ki, mənim ailə vəziyyətim çətindir, kvartrant yaşayıram. Yoldaşımın 500 manat maaşı ancaq ki, işığa, qaza, qaldığım evin kvartrantına gedir. Heç bir yerdən sosial yardım ala bilmirəm. Uşaqlarıma müavinət vermirlər. Gedəndə də bəzi qurumlar mənə müraciət edir ki, gərək siz o üçün uşaqların adına cənab prezidentimizin adını qoyaydınız. Ulu öndərimiz Heydər babanın adını qoyaydınız ki, cənab prezident sizə reaksiya versin. Mənim səhvliyim bu olubdur ki, mən bu adları qoymamışam deyə mənə heç bir qurum köməklik eləmir. Uşaqların adını nə qoymuşsun? Uşaqların adını Məhəmməd Yusif Rüqəyə qoymuşam. Gərək mənim səhvliyim olaydı ki, hər yerdə də mənə sual verirlər ki, siz cənab prezidentimizin adını qoymamışsınız, Mehriban xanımın adını qoymamışsınız, ona görə də sizin üçəmlərinizə köməklik olunmur. O, Milli Məclisdən çıxıram, Bakı Şəhər İcra Hakimiyyətinə girirəm. Artıq 4 ildir, 4 ildir bu boyutda ölkədə elə bir şey olarmı ki, sən... verdiyin məktublara, sənin verdiyin reaksiyaya bu hökumətin cavabı olmasın. Çox əziyyət çəkirəm. Bir ailədə bir uşağın öhdəsindən gəlmək olmur. 3 dənə körpə uşaqla mən həm işləyirəm, həm o uşaqları 12 yaşında qız uşağının qayğısına qoyuram. Mənim ancaq cənab prezident, əgər eşidirsinizsə, bilirsinizsə, mənim görürsünüzsə, mənim ancaq əlacım odur ki, mən sizin evinizə gələm, sizin getdiyiniz yolda uşaqlarımla sizin qarşınıza çıxam ki, siz məni eşidəsiniz. Siz mənə reaksiya verəsiniz ki, Azərbaycanda görəsiniz ki, bu ailələr nə zulüm çəkir, nə əzab çəkir. Mənim əlacım odur ki, sizin maşınızın qabağına çıxam. Ya məni əyəxləyib uşaqlarımla öldürüb keçəsiniz, ya da ki, dayanasınız mənim dərdimi dinləyəsiniz ki, mənim dərdim nədir? Başqa çıxış yolum yoxdur. Başqa çıxış yolu da görmürəm. Ta 4 ildir bir insan nə qədər sürünər, nə qədər hər yerə müraciət eləyər, nə qədər telegram vurar, nə qədər məktub yazar, nə qədər qəbullarda olar. Olmur, vallahi olmur, baxmır. Heç bir məmurlar baxmır, heç bir icra hakimiyyəti baxmır. Dünən yox sırağa gün, 5-ci günü mən Sabuncu rayonu, yaşadığım kvadrant qaldığım Sabuncu rayonunda icra başçısının, Adil müəllimin qəbuluna girdim. Otaqda elə məni qovsaydı ondan yaxşı idi. Mənə o yüz qalmadı göstərmə. Heç bir demədi ki, sən bu 4 uşaqla gəlmisən, bir sənin dərdin nədir, odun nədir. Belə icra hakimiyyəti olur. Çıx, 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 sən mənim rayonumun qeydiyyatında deyəsən, əslində mən Azərbaycan vətəndaşıyam. Bunun rayon qeydiyyatı mı olur? Belə ailələrə rayon qeydiyyatı mı soruşulur? Harada yaşayırsan mı soruşur? Mənim yaşadığım yer var, küçədə yaşayıram. Azərbaycan vətəndaşına bu cür müsifət göstərirsiniz? Görmürsünüz, görsəniz bilərsiniz ki, bu məmurlar sakinlərin başına nə oyun açır?